وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الحمد لله وحده والصلاة والسلام على رسول الله أما بعد. Qardaş çox mühüm sual soruşur, deyir ki insan öz azmasının əlamətlərini necə hiss edə bilər? Ümumiyyətlə bu barədə böyük kitablar yazılıbdır və bunları 5-6 dəqiqədə izah eləmək çox çətindir. Lakin biz Quranda Allah Subhanahu taalanın bizə verdiyi bəzi hidayətlərdən, yəni faydalana bilərik. Allah Subhanahu taala Bəqərə surəsinin əvvəlində hidayətə nail olmağın yolunu göstərmişdir. Və Allah Subhanahu taala deyir ki: "Dəlikəl kitabu la rayba fih." Bu içərisində heç bir əziyyət verən şəkki olmayan bir kitabdır. Yəni rayb, yəni əziyyət verən şəkli. Bir var şək edirsən, bir də var elə bir şək ki, sənə əziyyət verir, rahatlıq tapa bilmirsən bundan. Qorxu və hüzün olduğunda hudəllil muttaqin, muttaqilər üçün hidayət olan bir kitabdır. Yəni bu kitab elə bir kitabdır ki, və Allah Subhanahu taala dəlik edəndə uca, yəni o kitab, uca kitab, məqamı uca bir kitab müttəqilər üçün hidayətdir. Və sonra isə, yəni burada mühüm bir qaydanı izah eləmək istəyirəm və bu qaydanı mən həmişə izah eləmişəm. Ümumiyyətlə vasf və hökm, vasf yəni sifət və hökm yan yana gəldikdə sifət artdıqca hökm artır, sifət azaldıqca hökm azalır. Və burada vəsf müttəqilərdir, yəni müttəqilər, yəni Allahdan qorxanlar. Təqva sifəti nədir? Yəni təqva sözündən götürülüb, insanın Allahla, Allahın əzabı ilə öz arasında qalxan götürməsidir və o qalxan da onun itayətidir, əmrləri yerinə yetirib qadağalardan çəkinməsidir. İnsan nə qədər yəni bunu eləyərsə, o qədər müttəqi olar. Və insan nə qədər müttəqi olarsa, artıq o qədər hidayətə nail olmuş olar. Lakin insanın hidayəti azalması, bu elə düz yol deməkdir hidayət, yəni düz yoldan sarpması onun artıq təqva sifətinin azalması ilə əlaqəlidir. Yəni, insan nə qədər düz yolda olarsa, o qədər onun təqvası artmalıdır. Nə qədər, yəni, təqva azalarsa, o qədər də onun hidayəti azalmış olar və insan hidayətdən uzaqlaşmış olar. Və burada birinci hidayət kimi Allah Subhanahu taala onun kitabını göstərdi. Yəni birinci o kitabdan faydalanmaq. Nə qədər o kitabdan faydalanırsansa, deməli o qədər də sənin hidayətin artıqdır. Və o kitab nədir? Onun ayələridir. Allah Subhanahu taala ayələridir. Allahın özünü xatırlamaqdır. Allah Subhanahu taala Quranda Ən-Nəfəl surəsində deyir ki: "İnnəməl müminun əlləzinə idə zukirəllah vəcilət qulubuh." Möminlər ancaq o kəslərdir. Ancaq o kəslərdir ki, Allah Subhanahu taala onların yanında xatırlandıqda onların qəlbləri qorxuya düşər və idə tuliyat alayhim ayatu zadat imanan ala rabbihim yetevakkalun. Onlara Allahın ayələri oxunduqda isə onların imanları artar, hidayətləri artar, yəni tövhidləri artar və onlar ancaq Rəblərinə təvəkkül edirlər. Yəni tövhidlər o cür artar ki, tövhid də artdıqda yəni insan nə olur? Yəni doğru yolda olur. Ən doğru yol tövhid yoludur. Və bu birinci əlamət budur. İnsan, yəni əgər Allah xatırlanırsa onun yanında və Allahın ayələri xatırlanırsa, insan qorxmursa, özündə gör ki, Allah xatırlanır, ayə xatırlanır və insan etdiyi günahlardan çəkinmirsə, deməli artıq bu insan azmışdır. Artıq bu insan azmağa başlamışdır və hətta azmışdır. Bu birinci əlamətdir. Sonra isə, yəni, və insan mütləq bunu cəhməlidir. İkinci əlamət elə ayədə baxaq. Ayədə Allah sonra deyir ki, əllədinə yu'minunə bil qayb. O kəslər ki, qeybə iman gətirərlər, qeybə inanarlar. Yəni, onların qeybə imanları davamlı olar. Yəni, onlar daim bu sifətdə olarlar. Yəni, və bunu eləyən artıq nə olur? Təqva əhlindən. Müttəqinin sifəti nədir? Əllədinə yu'minunə bil qayb. Birinci əlamət qeybə imandır. Və insanın və bu ayənin ikinci təfsiri var. Əllədini yu'minunə bil qeyb, yəni yu'minunə fil qeyb. Yəni o kəslər ki, qeybdə iman gətirərlər. Qeybdə mömin olarlar.
Necə ki, Allah subhanət Allah, yəni, mən xaşyar rəhmən bil qeyb, yəni, bu cür ayələr, ayələr indirmişdir həmçinin. Kim ki, rəhməndən qeybdə qorxarsa, və da, məsələn, başqa ayda, və da, o zahir litin batını, həm əşkarda, həm də gizində olan günahları tərk elə. Və ikinci əlamət, ikinci mühüm əlamət, insanın təklikdə olduqda, qeybdə olduqda, yəni, bir var qeybə iman, yəni bilirsən ki, Allah Subhanahu taala daim sənə, yəni baxır və Allah Subhanahu taala qeybdə olan, yəni hər bir şeyinə iman gətirsən, Allahın özünə, mələklərinə, cənnət və cəhənnəmə hər şeyə iman gətirirsən, Allah Subhanahu taala səni müşahidə eləməsini bilirsən. Əgər bu sifət azalıbsa, deməli artıq hidayətdən sapma baş verir. Və ikinci təfsirə görə götürəndə, ikinci təfsirə görə götürəndə fil qeyb, yəni qeybdə insanlardan uzaq olduqda, tək olduqda İnsan əgər imanı zəifdirsə, insan yəni Allahın hədlərini pozursa, artıq bu insan azmağa başlamışdır. Mütləq təcili tövbə eləməlidir, təcili tövbə eləməlidir. Və sonra isə növbəti sifət gəlir, növbəti sifət gəlir ki, və yuqimunə salə. Elə yuqimunə salə, Allah subhanətə demədi ki, yuqimunə salə, yəni namazı əda eləyərlər. Allah subhanətə nə dedi? Yuqimunə salə. Onlar namazı doğru düzgün qılarlar. Və o namaz doğru düzgün qılanlar o deməkdir ki, şeyx sənə deyir ki, bu elə bir namazdır ki, innə salət tənhə ənil fəhşə vəl münkər. Yəni, həqiqətən də salət, namaz insanı fəhşəlikdən və münkərdən çəkindirir. Və insanın namazı əgər yaxşı deyilsə və İbn-i Seymi Rahimullah deyir ki, insan azmağının ilk əlaməti kimi namazına baxmalıdır. Əgər insanın namazında xuşu yoxdursa, əgər insan namazında qorxu yoxdursa və o namaz onu pis əməllərdən çəkindirmir, yəni namazdan sonra da yenə pis əməllərə qayıdırsa, deməli artıq namazı zəifdir. Və əgər o cür namaz sahibidirsə, yəni insanı günahlardan çəkindirən, pis işdən, fahişədən çəkindirən namaz doğru düzgün qılınan namazdır. Birinci baxmalısan namazı. Əgər doğru düzgün namaz qılırsansə, mütləq pis işlərdən, fahişəlikdən çəkinəcəksən. Mütləq, yəni çəkinəcəyik hamımıza aiddir bu. Yox, əgər yəni çəkindirmirsə, deməli namazın doğru deyil. Yox, əgər namazın doğru deyilsə, bunun əlamətləri nədir? Xuşu yoxdur orada, orada insanın yəni tədəbbürü yoxdur, orada insanın təsirlənməsi yoxdur. Allah orada Allah Subhanahu taalanın uca məqamını hiss eləməsi yoxdursa, Allahın müşahidəsini istəməsi yoxdursa, artıq insan azmağa başlamışdır, insan hidayətdən sapmışdır. Və sonra isə gəlir, yəni və yuqimunə salə və mimmə razaqnəhum yunfiqun. Allah və mimmə razaqnəhum yunfiqun və onlara verdiklərimizdən sədəqə verirlər. Burada yenə də mudariyədə gəldi. Mimmə razaqnəhum yunfiqun. Allah Subhanahu bizim verdiklərimizdən bir hissəsini xərcləyərlər, davamlı bunu edərlər və insan əgər görürsə, davamlı sədəqə vermirsə, davamlı sədəqəyə nail olmursa, deməli artıq onun təqvasında problem var və sədəqə də möhtərəm müsəlmanlar insanın bacardığını sədəqə etməsidir və hətta misal üçün imkanı yoxdursa, mömin qardaşının üzünə gülümsəməyi artıq onun sədəqəsidir. Və sonra isədir ki, وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلِ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ Onlar, yəni, sənə indirilənə, yəni kitaba, sünnəyə iman gətirirlər, ona əməl edirlər və səndən qabaqdakı kitablara, yəni, mücmə olaraq iman gətirərlər və onlar ahirət barəsində yəqin olarlar. İnsanın haqqı hesab məsələsi, insan əgər haqqı hesab məsələsini xatırladıqda qorxursa, deməli, artıq o insan doğru yoldadır. Yox, bundan uzaqlaşıbsa, artıq o insan artıq, deməli, azma əslanasındadır. Və bu da azmanın əlamətlərindəndir. Sonra isə Allah subhanahu nə deyir? Bunları eləyənlər ulaikə alə hudən min rabbihim. Onlar, o kəslər, artıq bunları eləyəndən sonra Allah subhanahu ki, ulaikə, o kəslər, artıq onları uca məqamda adlandırdı. Yəni, o kəslər, bu kəslər yox, o kəslər. Hə, ulə demədi, ulə ki dedi, o kəslər, yəni necə kitabı zəlik, hə də demədi, zəlik dedi, o kitab, yəni uca məqam kitab, burada dedi ki, ulə ki, yəni bunları etdikdən sonra o kəslər uca olarlar, yəni bu məqam, yəni bəlağətdə uca məqama işarət edir, yəni o möminlər artıq, bu o müttəqilər, hidayət üzlərin, rəblərindən olan, onların rəblərindən,
onların rəblərinə niyə rəb sözü gəldi? Yəni çünki bu rəb bu sifətlərlə, yəni bu sifətlərə nail olmaq Allah Subhanahu taalanın verdiyi tərbiyə, Allah Subhanahu taalanın verdiyi möizə ilə, Allah Subhanahu taalanın verdiyi nailiyyətlə mümkün olur. Onlar rəblərinə və burada bir məsələ də var, incə məqam var ki, rəblərindən, yəni Allah Subhanahu taala onlara yaxınlığını göstərdi. Onlar uca məqam sahibi oldular və rəblərinə yaxınlaşdılar və bununla da hidayət üzərində oldular. Və həmçinin burada aləhudən, yəni artıq burada hidayət, iki dənə mühüm bəlağət qaydası var, dil qaydası var. Birinci alə, artıq onlar hidayətin üzərində oldular. Artıq yəni hidayəti əllərində etdilər. Sanki hidayət onların altındadır. Onlar hidayətə o cür malik olublar. Və ikinci hidayət burada nakirada gəldi. Yəni biz bilirik hansı hidayətdən söhbət gedir. Allah Subhanahu taala hidayət. Lakin nakirada gələn yəni bu cür siyakda gəlmək o hidayətin əzəmətinə dəlalətdir. Yəni o cür əzəmətli hidayətə nail olarlar və ulaikə humul muflihun. Ulaikə humul muflihun və məhz onlar da xilas olanlardır. Və ulaikə humul, yəni bu siyaq da göstərin, yəni ərəb dilinin qaydalarına görə ancaq yəni hasrı hasra dəlalətdir. Hasra yəni nədir? Ancaq və ancaq və ancaq və ancaq onlar da xilas olanlardır. Ancaq və ancaq onlar da məhz xilas olanlardır. Və ümumiyyətlə, yəni azmaq, yəni şübhələr və şəhvətlər vasitəsilə olur və dediyimiz bu məsələlər hamısı həm şübhələrə, həm şəhvətlərə aiddir və insan doğrudan da Quran ayələrini şübhələrə gəldikdə Quranı oxuyur və insan orada havasını izləyirsə, Quranı öz havasına uyğun başa düşürsə və Qurandan təsirlənmirsə və Quranı yəni bir hissəsinə iman gətirib, bir hissəsini tərk eləyirsə, bəzi ayələri əməl edib, digərlərini tərk eləyirsə, yəni bu şübhə əhlinin yəni vəsflarıdır, mütəşəbbihləri izləyirsə və məsəl üçün avamlara gəlincə isə, avamlardan onun hava əhlinə gəlincə isə, onlar yəni havaları ilə tərcih eləyərlər və onlara edilən öyüd nəsihətləri dinləməzlər. Şəhvətlərə gəlincə isə bunlar da aydındır. İstənilən bir yəni günah, yəni istər qadın fitnəsi olsun, istər qibət fitnəsi olsun, istər yalan fitnəsi olsun, istər insanların irzinə, namusuna dil uzatmaq, istər nəmmamlıq olsun, yəni bütün bu cür böyük günahlar və istər misal üçün oğurçuluq olsun, istər riba olsun, bütün bunlar hamısı aiddir və bu sifətləri eləyən inşallah ki onlardan uzaq olur və artıq yəni bir də insan, yəni dediyimiz ki müttəqi sifəti niyə əvvəldə gəldi, insanın günahlardan özünə qalxan götürməməsi və o qalxan da əmrləri edib, yəni günahlardan çəkinməməsi, çəkinmək qalxandır. Bunu tərk eləyərsə, artıq insan azmışdır. Allah subhanahu taala bizi hidayətə yönəltsin, daim bizi hidayətə nail eləsin. Allah subhanahu taala istifadə edənlərdən eləsin. Və sallallahu alə nəbiyinə və alə alihi və səhbi əcməin və səlləmə təslimən kəsirən.